İnanın Ağdam stadyonunda o Natəvan Qızlar Bayramı keçiriləndə 1000 nəfər məktəbli xor oxuyurdu. Deməli Abdullah Qurbani gəlirdi. Bax bu saatlar Zəfər soruşasam indi də görəndə deyir. 3 ay gəlib şeyirdi. 1000 nəfər xor oxuyurdu və 1000 nəfər də stadyonda oynayırdı. Söhbət 1982-ci ildən etibarən hər il mayın 2-si Ağdam şəhərində keçirilən Ümumrespublika Natəvan Qızlar Günündən gedir. Təsəvvür edin, xan qızı Natəvanın adını daşıyan bu festival abhavalı bayramda iştirak etmək üçün Qarabağın dört bir tərəfindən Ağdam axışırdılar. Günümüzdə izdihamla müşahidə olunan kollektiv flashmob meydan tamaşaları hələ 1980-ci illərdə Ağdam şəhərində keçirilib. Xan qızı Natəvan obrazını isə xalq artisti Amalia Pənahova oynayıb. Bu möhtəşəm festivalın 4 il ərzində canfəşanlıqla ssenarisini yazıb, rejissorluğunu edən Abdullah Qurbani danışır. Düz bir ay qabaq Mədəniyyət Nazirliyi məni ezam edərdi Ağdam rayonuna. O vaxt Ağdam rayonunun rayon partiya komitəsinin birinci katibi var idi. Vətənpərvər bir insan idi. Ədəbiyyatı, şeiri, sənəti, incə sənəti sevən bir insan idi Sadıq Murtuzayev. Və Sadıq Murtuzayev... Deməli, bir təşkilat komitəsi yaranardı, rayonun bütün ziyalıları cəlb olunardı. O cümlədən Respublikanın bir çox bölgələrindən, hətta digər Respublikalardan da qonaqlar gələrdi. Mən deyim ki, bu tədbirin, mən indi ssenari müəllifi, rejissor olmağım qalsın bir qırağa, amma tədbirin əsas ideya müəllifləri, ilham verici qüvvələri kimləri idi? Görkəmli alim, Azərbaycanın böyük vətənpərvər oğlu Xudu Məmmədov. Bəxtiyar Vahabzadə, xalq şairimiz. Sonra sizə deyim, o vaxt bizim o tədbirlərə da Nurəddin Rzayev, həkim, gözəl ədəbiyyat bilicimiz. O vaxt gələrdi tədbirlərimizə Nəsibə Zeynalova, yazışı Xalidə Hasilova, görkəmli ictimai siyasi xadim Lidiya Rəsulova, Lidiya xanım. Bu tədbirlərin iştirakçılarından olardılar. Bugün ermənilər tərəfindən xarabalığa çevrilən Qarabağın mədəniyyət ocaqlarından olan Ağdamın əsli özü budur. Pənah Əli xanın xanlara layiq şəhərinin mərkəzi meydanı illər ərzində bir çox hadisələrə sinə gərdi. Şahidlik etdiyi ən müqəddəs tarix isə 20 noyabr 2020-ci ilidir. O gün bu torpağa müzəffər Azərbaycan əsgərinin ayağı dəydi. Qonaqlı qaralı Firavan şəhər hələ çox günlərə qucaq açacaq.